Salam dostlar, hər vaxtınız xeyir olsun. Gördüyünüz bax prospekt yolundan 30-40 metrlik məsafədə 3 otaqlı gözəl bir həyət evi çəkib göstərəcəm sizə. Respublikanski qaya yaxınlığında yerləşir evimiz. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd olunacaq. Keçək evin həyətinə. Evimizin çöldən görünüşüdür. Belə bir navesi var. Yay mətbəxi də var həyətində. Bura həyət yanı sahəsidir. Sərbəst şəkildə maşın yerləşir. Yay mətbəxini görürsünüz həyətində. Burada samuzelidir həyətində olan, təmirlidir. Evin yan və arxa tərəfinə keçmək üçün yeri var. Keçək evin içinə. Kombis də quraşdırılıb gördüyünüz kimi. Baxın, bax, belə padvalda var, hündür, yəni kürsülü. Padvalda betondur gördüyünüz kimi. Keçək evin içinə. Keçək evin içinə. Bütün gördüyünüz əşyalar hamısı qalacaq evin içində. Hamısı da təzə əşyalardır. Yəni təptəzə əşyalardır. Bura qonaq otağıdır. Yerləşmə yeri qeyd etdiyim kimi Binəqədir. Respublikanski qaya yaxınlığında. Əsas yoldan da məsafəsini çəkib göstərdim videonun başlığında. Gördünüz. Burada yataq otağı yerləşir. Radiatorlarla. Yəni hazır köç yaşar evdir. Burada yerləşir mətbəx, xaladeniki, paltar yuanı, hamısı təftəzədir, yəni təftəzə pakovka və digər yataq otağı. Qiymət 90 min manatdır, sənəd qanuni, yəni bələdiyyə sənəddir, Binəqədidə hər kəsdə olduğu kimi qiymətdə 90 min manatdır. Endirim nəzərdə tutulub, əlaqə saxlayın, gəlin baxın, sağ olun.